Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü ekonometrika dərsində xətti regressiya haqqında, yəni sadə regressiya analizi haqqında danışacağıq. Sadə regressiya analizi nə deməkdir? Qısa olaraq belə bir məlumat verim bunun haqqında. Deməli, bir ingilis alimi bu araşdırmadan bir araşdırma nəticəsi olaraq bu regressiya analizini kəşf etmişdir. O valideynləri uca boylu olan ingilislər arasında araşdırma etmişdir və görmüşdü ki, onların uşaqlarının boyları orta boya yaxınlaşır. Yəni regression, yəni azalma gedir və bu araşdırma nəticəsində simple linear regression, ümumiyyətlə linear regression yaranmışdır, xətti regressiya yaranmışdır. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videoları tez əldə etmək üçün zınqırıq düyməsini basmağa dəvət edirəm. Kitabımız Introduction to Econometrics 5th Edition kitabıdır. Bu Christopher Daggert'in kitabıdır. Geniş məlumat əldə etmək üçün bu kitabı endirə bilərsiniz, bu kitabdan məlumatlar əldə edə bilərsiniz. Xətti regressiya modelini öyrənmək üçün biz bir misala baxaq. Deməli, ümumiyyətlə bizdə səbəb var. Ümumiyyətlə belə deyək də, səbəb var. Buna səbəb var və bu səbəbdən əmələ gələn nəticə var. Nəticə var. Ümumiyyətlə təbiətdə hadisələr, cəmiyyətdə, sosial həyatımızda fərq etməz. Hər bir hadisə bu səbəb və nəticə əlaqəsi ilə bir-birinə əlaqəlidir. Deyək ki, məsələn, siz belə deyək, havanın temperaturu müəyyən bir dərəcədə artırsa, bu nəyə təsir edir? Həm də bu dondurma satışının artmasına təsir edəcək. Əlbəttə ki, azalma da azalmasına təsir edəcək. Və ya məsələn başqa bir məsələ deyə bilərik. Maaşın artmasının nəyə təsir edə bilər? Expenditure. Xərclərə bir təsir edə bilər. Xərclərin artmasına təsir edə bilər. Və ya məsələn deyə bilərik ki, belə bir şey, şəkərin qiymətinin artması nəyə təsir edə bilər? Məsələn deyək ki, quru çay, yəni çay satışının azalmasına gətirib çıxara bilər və s. Gördüyünüz kimi bu üç misalda, yəni üç misaldan ikisində müsbət, yəni pozitiv əlaqə var birindən o biri arasında. Bir digərində isə neqativ əlaqə var. Biri artdıqca o biri isə qiyməti azalır. Gəlin praktiki olaraq bir misalda baxaq bu məsələyə və müəyyən qədər izah verməyə çalışaq burada. Deyək ki, məsələn, sizin bir iki xərclərimizi götürək, müəyyən bir xərclərdən danışırıq. Bu xərcləri belə edə bilər. Deyək ki, məsələn, sizin yanvar ayında, fevral ayında, iyun aylarında sizlərin müəyyən bir nələriniz var. Bunu x kimi götürür, əlbəttə ki. X kimi götürməyə bilərik, wage kimi götürə bilərik, maaş kimi götürə bilərik. Müəyyən bir maaşlarınız var. Bunu belə çəkə bilərik də, maaşlarınız var hər ayda. Bunlar nələrdir? Deyək ki, məsələn, yanvar ayında siz almışsınız, məsələn, 500 dollar maaş. İyun ayında olub, məsələn, deyək ki, bu da olub 550. Və sizin xərcləriniz var, buna deyək expenditure, xərclər deyək buna. X və Y kimi də düşünə bilərsiniz bunu. Deyək ki, məsələn, siz 500 almışsınız, xərcləmişsiniz, məsələn, deyək ki, məsələn, 350 xərcləmişsiniz bundan və 150-sini savings eləmişsiniz. 700 almışsınız. İyun ayında 550 almışsınız, xərcləmişsiniz 400. Bunlar nələrdir? Müxtəlif bir xərclərdir sizin və bu formada da gedir. Demək, siz əgər növbəti ayda, deyək ki, məsələn, bu iyun ayı idi, düzdür? Növbəti ayda, iyul ayında aldığınız maaşa görə nə qədər xərclədiyinizi bilmək üçün bir xətti regressiya modelini qurmalısınız burada. Burada artıq siz, deyək ki, vizual olaraq gəlin belə bir modeli quraq, belə bu formada quraq, bu formada yaradaq bir şey. Demək, deyək ki, sizin
aldığınız maaşdır. Bu wage-dir, aldığınız maaşdır. Bu da sizin elə bir ki, xərclərinizdir, expenditure, xərclərinizdir. Deyək ki, məsələn, müəyyən bir rəqəmlər üzrə götürə bilərik. 100, 200, 300, 400, 500, 600, 700 və s. Və burada da indi 100, 200, 300, 400, 500, 600 və s. Deyək ki, məsələn, siz yanvar ayında, deyək ki, məsələn, yanvar ayında almışsınız 500 manat almışsa, 1, 2, 3, 4, 5, 500 almışsa, xərcləmişsiniz nə qədər? 350. Bu gəlir bu nöqtəyə düşür əlbəttə ki. Əgər bu artıq yanvar ayı üçündür. Yəni bunu biraz belə yaxşı çəkək. Yanvar ayı üçündür. Fevral ayında məsələn almışsınız 700, xərcləmişsiniz 470. 470. Bu gəlir düşür. Deyək ki, məsələn, təqribən bura bu oldu fevral ayı üçün. Fevral ayı üçün. Mart ayında 400 almışsınız, xərcləmişsiniz 300. Bu düşür bu təqribən bura mart ayı. Mart. Aprel ayında 250 almışsınız, xərcləmişsiniz 350. 350 bu deyir aprel ayına düşür. May ayında 600 almışsınız, xərcləmişsiniz 500. 500 may ayında. Və əlbəttə ki, sonuncu 550 iyun ayında almışsınız. Deməli, 500 bu idi. 1, 2, 3, 4, 5. Biraz bunu düz çəkmədim, üzrlü sayın. Bu hissəni pozaq. Deməli, may ayı üçün siz almışsınız 500. Xərcləmişsiniz. Yox, may ayında 600 almışsınız. Xərcləmişsiniz 500 düzdür. 500 xərcləmişsiniz burada, may ayında. Həmçinin də iyun ayında almışsınız 550, deməli 550, bu hissəyə düşür, xərcləmişsiniz bundan 400. Deməli, bu hissəyə düşür, bu nöqtəyə düşür, 400 manat xərcləmişsiniz. Bu da oldu iyun ayı. Siz indi iyul ayını istəyirsiniz, deməli, neyəsiniz? İyul ayını istəyirsiniz ki, modelləşdirəsiniz, iyul ayı modelləşdirəsiniz. Neyəcəksiniz? Buradakı aldığınız nəticələrdən bir müəyyən bir bu nöqtələr hansı ki burada yoxdur. İndi mən ad olan hissələrin bəzi şeylərini pozuram. Deyək ki, məsələn, bunları pozuram. Artıq rəqəmlər bizə məlumdur. Müəyyən qədər bəzi işarələri pozuram. Və bizim aldığımız rəqəmlər var, müəyyən bir rəqəmlər var. Biz nəyəcəyik? Biz bunlardan elə bir yəni yaxınından elə bir xətt keçirmək istəyirik ki, həmin bu xətt bunlara ən yaxın olan bir nöqtələrdən keçsin, bu nöqtələr ən yaxın olan bir nöqtələrdən keçsin və bizim üçün bir model yaratsın. Bu model nə olacaq? Bu model əsasında biz növbəti, yəni iyul ayında, yəni hər hansı birində iyul ayı olacaq, hansı bir nöqtəyə düşəcək, bilmirəm, hansı nöqtəyə düşə bilər. Həmin nöqtə üçün biz konkret olaraq proqnozlaşdıracaq ki, biz nə qədər deməli, gəlir, daha sonra xərc edəcək. Bu gəlirdən mə xərc edəcək. Özünüz fikir verdisə, görürsünüz ki, mən burada xətti müəyyən bir nöqtədən çəkmişəm. Bu xətti regresiya modelinin bəzi məsələləri intuitiv məsələlərdir. Siz onu intuitiv olaraq anlamalısınız ki, burada sizdən istənilən məsələlər nələrdir. Deyək ki, məsələn, burada bir nöqtə var. Bu nöqtə nədir? Ümumiyyətlə, bu nöqtə hansı anlama gəlir? Gəlin, biraz bunları yavaş-yavaş özümüz üçün izah etməyə və başa düşməyə çalışaq. Bu nöqtə müəyyən bir, deməli, başlanğıc nöqtəsidir. Buna ingiliscə deyilir intercept. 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 Buna bu formada deyilir. Intercept. Intercept nə deməkdir? Deyək ki, məsələn, sizin xərcləriniz var. Deməli, daha doğrusu gəlirləriniz və xərcləriniz var. Siz heç bir gəliriniz olmasa belə də müəyyən qədər xərciniz var. Minimal xərciniz var. Siz gedib bunu deməli, öz savingsinizdən götürə bilərsiniz. Hər halda, nə bilim, dostdan borc edə bilərsiniz və s. Həmin bu başlanğıc nöqtə elə bir nöqtədir ki, bu nöqtə ən minimal nöqtədir. Sizin ən minimal ehtiyacınız. Ona görə sizin funksiyanız buradan başlayır. Buradan başlayır. Və bir də bu xəttə nəzərən, həmin bu burdan deyir ki, bu başlanğıc nöqtədən deyir ki, məsələn, bir xətt keçirsək, yəni belə bir xətt keçirsək, bu formada rəngini dəyişib başqa rəngdə vermək istəyirəm, deyir ki, məsələn, belə bir xətt keçirsək, bu formada xətt keçirsək, yəni bu formada bir xətt keçirsək, bu xəttə uyğun olaraq, bu xəttə uyğun olaraq, buradakı, bu formadakı, bu hissədəki, deməli, həmin bu
bucaq, yəni hansı alfa bucağıdır? Bu nədir? Onun elə bir ki slope deyirlər buna. Slope nədir? Bunun meyilliyidir. Deməli, bu belə bu tənlikdən biz konkret olaraq özümüz üçün aydınlaşdıra bilərik ki, tamam da bizim bir tənliyimiz var, biz xətti tənliyimiz var. Və bu xətti tənliyi daha doğrusu bizim modelimiz var və bizim modelimiz bizim modelimizdəki real rəqəmlər var, bizim real xərclər, bir də bizim proqnozlaşdırılmış biz rəqəmlərimiz var. Biz proqnozlaşdırılmış rəqəmlər bir düz xətt üzərində yerləşir. Çünki bunun adı üstündədir. Xətti reqressiya modeli. Bu xətti reqressiya modelində bu deməli meyilin yüksək və aşağı olması nə anlama gəlir? Deməli biz əgər o daha yasta olarsa bu anlama gəlir ki, biz əldə etdiyimiz gəlirlərdən daha az xərcləyirik. Tempi daha azdır. Amma əgər yüksək olarsa demək daha çox xərcləyirik. Beta nə qədər yüksək olarsa həm bizim müəyyən bir tənliyimiz alınacaq bu əlbəttə ki y bərabərdir. Yəni bizim alfamız, yəni bu nöqtə, bu hissədəki nöqtə idi ki beta 0 deyək də buna. Üstə gəlsin beta 1 hansıdır? Bizim slope-dur. Yəni slope-dur. Adını da yaza bilərik, fərqi yoxdur. Belə də yaza bilərik. Intercept üstə gəlsin slope. Yəni slope vurulsun nəyə? Bizim həmin o x-ə, wager. Nə alınacaq bizdə? Y. Y nədir bizdə? Expenditure. Yəni bizim elə bir ki xərclərimizdir. Əziz dostlar, indi gəlin bunu real bir modelin üzərində quraq. Deyək ki, məsələn, bizim xərclərimiz və gəlirlərimiz, deyək ki, məsələn, bizim x-lərimiz var və x-dən alınan y-lərimiz var. Və bu x-dən və alınan y-lərimiz müəyyən bir xətti bir model üzərində qurulub. Deyək ki, məsələn, biz deyək ki, maaşımız bu formadadır. Deyək ki, bizim başlanğıc nöqtəmiz var, məsələn, bir real misal olaraq deyirəm, biz 5 ilə başlamışıq, məsələn, 500 ilə başlamışıq, bizim minimal xərcimiz 500-dür. Maaşımız əgər, deyək ki, məsələn, 500 xərcimizdir və plus da maaşımız, deyək ki, məsələn, 1000 manatdırsa, deməli, 1000 manatdan, yəni, deyək ki, 0,5 əmsalla bizim slopumuz nədir? BT2 nədir? Bizim əmsalımızdır, hansı ki, biz o əmsal üzərindən deməli deyirik ki, məsələn, biz bizim y-imizin x-dəki, yəni x-imizin y-dəki əmsalı nədir? Beta 0, deyək ki, məsələn, hər hansı bir 500 manat, 500 dollardır məsələn, biz 500 dollardan başlamışıq. Beta 1 nədir bizdə? Bizim slope-dur. Burada 0,5-dir. Yəni 0,5 əmsalla bizim maaşımızdan xərc gedir. Və geri qalan 0,5 nədir? Artıq gedir nəyə? Savings-ə gedir. Bu model deyək ki, məsələn, standart bir modeldir bu formatda. Amma reallıq nədən ibarətdir? Reallıq odur ki, sizin modeliniz belə olmayacaq. Çünki sizin aldığınız, yəni x-dən sonra y-ləriniz var. Müəyyən bir y-lər alırsınız, müəyyən bir nöqtələrdə və bunlar müxtəlifdirlər. Deyəlim ki, məsələn, siz stabil olaraq fikirləşirsiniz ki, mən bu ay bu qədər, gələn ay bu qədər, gələn ay bu qədər xərcləyirəm. Bax bir nəsə bir hadisə baş verdi. Onlardan biri nədir? Kimsə Allah eləməyən şeydə koronavirus xəstəliyinə tutuldu, 3000 xərclədiniz. Bu sizin xərcinizə daxil olunur. Əgər sizin xərcinizə daxil olunursa, artıq xərc modelinizdə öz əksini tapır. Ona görə sizin o xərciniz bu həmin bu xətti model üzərində olmayacaq və müəyyən bir kənarlaşmalar olacaq. İndi həmin o kənarlaşmalar haqqında danışacağıq. Demək, deyək ki, bizim 4 müşahidəmiz var. Yəni x1, x2, x3, x4 əsasında 4 müşahidəmiz var. Bu x 4 müşahidədən bizim müəyyən bir xətti tənlik sistemi alınıb. Xətti tənlik necədir? Q1, Q2, Q3, Q4. Yəni bunlar hər biri y-in qiymətləridir. x1 qiymətində, x2 qiymətində, x3 və x4 qiymətində. Biz müəyyən bir qiymətlər almışıq. Bu qiymətlər bizim bizə nəyi verir? Bu qiymətlər bizə x qiymətində bizim aldığımız y nəticələrini verir. Və burada da əlbəttə ki, beta 1 bizdə nədir? Bizim intercepti başlanğıc nöqtəmizdir, hansı ki, ən minimalımızdır. Beta 2 isə bizim nədir? Slopumuzdur. Bayaq dediyim kimi, bu slopdur. Yəni, buradan bura qədər olan, yəni, deyək ki, bucaqdır. Yəni, hər dəfə nə qədər təsir edir. İndi bir-bir bunların üzərində işləyəcək və bir-bir bunları sizə izah etməyə çalışacaq. Demək, bizim
Bayaq dediyim kimi, hər şeyimiz, yəni hər işimiz belə, yəni hamar hər şey əla getmir. Məsələn, deyək ki, siz müəyyən bir gəlirə sahibsiniz, aydındır da. Amma sizin xərcləriniz də müəyyən bir deyək ki, məsələn, stabilliyə sahib olmaya bilər. Məsələn, deyək ki, qışda soyuqda kurtka almalı olursunuz. Həmin ayda kurtka xərclərinizə daxil olur. Və ya ki, məsələn, deyək ki, bir başqa bir məsələ çıxa bilər orada. Həmin vaxtı siz xərc etməyə bilərsiniz. Ola bilər qonaq getmişsiniz, bir kəndə dostunuz ilə şəhərə getmişsiniz və dostunuz bütün xərclərinizi qarşılayır və həmin ayda siz xərclərinizin 15 gününə təxirə salmış olursunuz. Bunlar hamısı nədir? Bizim rastlaşmadığımız, yəni rastımıza çıxmayan məsələlərdir. Məsələn, bu halda biz nəzərə tutmuşduq ki, X1 məsələsində nəzərə tutmuşduq ki, Q qədər xərcləyəcək, amma P qədər xərc çıxdı bizdən. Amma ikinci ayda nə oldu? Getdi dostumuz ilə və biz xərcimiz daha azaldı. Q2 qədər nəzərə tutmuşduq, amma P2 qədər xərclədik. Tamam da bu formada anlamağınızı istəyirəm. Başa düşmənizi istərdim. Deməli, burada Q1 ilə P1 yəni arasındakı fərqlər var. Bizim reallarımız P'lərdir. Q'lər isə bizim proqnozlarımızdır. Biz düşünürük ki, bu qədər xərcləyəcəkdir. Həmin bu deməli, P ilə Q arasında ki, o həmin o hissə nədir? Bizim nədir? Həmin o deyək ki, çatışmayan hissədir. Yəni, belə deyək də, bizim yayınmamızdır. Bizim elə bir ki, sapmamız sayıla bilər. Deməli biz yəni de ki ikinci ayda məsələn de ki X1 bizdə yanvardı, X2 fevraldırsa, fevral ayında biz proqnozlaşdırmışdıq Q2, amma P2 oldu. Həmin Q2 ilə P2 arasında bizim nədir? Disturbance termdir. Yəni həmin o error hissədir, həmin o çatışma hissədir. İndi bir-bir bunları izah etsək, yəni izah etməyə çalışsaq, baxaq görəcəksiniz ki, məsələn, bizim hər bir x-imizin aldığı, bax buradan bura qədər olan, yəni kəmiyyət nədir? Buradan bura qədər olan kəmiyyət odur ki, beta, yəni beta 1, yəni bu hissə, üstə gəlsin hansı? Bu bucağa qədər, üstə gəlsin beta 2 bucağa qədər vurulsun nə? X1. Bu qədər gəlir. Bu bizim proqnozumuzdur. Bu bizim endogen faktorumuzdur. Biz bu endogen faktoru nəzərə alırıq və bu endogen faktoru biz proqnozlaşdırırıq. Amma burada bir də U var. Bu U nə deməkdir? Əgər biz P-ni tapmaq istəyirsə, bu P nöqtəsi. Bu bizim Q idi. Düzdürmü? Q idi. Bu Q-nun üstünə, Q1-in üstünə bir P də gəlsək, nə olacaq? P1 də gəlsə, artıq bu P1, yəni artıq bu P-nin qiymətindən, yəni belə deyək də, P qiymətindən Q qiymətini də ki, məsələn, çıxsa, yeri qalan hissə bu U hissəsidir. Əgər biz burada Q-nü deyil də P-ni tapmaq istəsək, P1 qiymət, deməli, burada bir də U1 hissəsini də əlavə etməliyik. Həmin bu, yəni bizim proqnozlaşdıra bilmədiyimiz hissə. Məsələn, deyək ki, həmin ayda biz bilmirdik, biz bu qədər xərcə düşəcəyik və ki, xərcə düşməyəcəyik. Həmin U hissəsi bizim proqnozlaşdıra bilmədiyimiz hissədir. Bu nöqtələr geri qayıtsaq, bu hissədə görürsünüz ki, biz deməli, regres tənliyinə bir tərsdən yaxınlaşır. Biz geridən geri nöqtədən əvvələ gəlirik. Amma realda belədir. Realda bizim müəyyən bir real nöqtələrimiz var. P1, P2, P3, P4. Bizim X1, X2, X3, X4 aylarında aldığımız deməli gəlirlər var. Bu gəlirlərdən xərclərimiz var. Birinci ayda P1-dir, ikinci də P2-dir, üçüncü də P3-dür, P4-dür və bu sayda P-nə qədər gedə bilər. Bizim realımızdır. Real kəmiyyətimizdir. Bu real kəmiyyəti üçün biz nə yaradırıq? Bir xətti tənlik sistemi yaradırıq. Amma bir əvvəlki modelimiz bizim nədir? Həmin bu P üçün bizim bir qiymətimiz var burada. Deməli, P-nin qiyməti hansıdır? P-nin qiyməti bizim xətti tənlik də olub da, xətti tənlik olub da beta 1 üstə gəlsin, beta 2, x1 üstə gəlsin, error. Error term. Yəni bu P qiyməti deməli bizim bu Y bərabərdir beta 1 üstə gəlsin, beta 2 vursun, X1 üstə gəlsin, Y. Bu Y hissəsi hansıdır? Bizim buradan olan həmin o errorlar olan hissəsidir. Hər bir kəmiyyət üçün biz bunu hesablaya bilərik. Deyək ki, məsələn, Y1 üçün nədir? X1 olacaq. Y2 üçün əlbəttə ki, bərabərdir beta 1 üstə gəlsin, beta 2 vurulsun, X2 yəni bu P üçün məsələn hesablasın. Növbəti hər bir üçün hesablaya bilərik. Bizim burada bayaq
dediğim kimi, küllərin yerinə dikilməsəm R-lər var. R1, R2, R3, R4. Bizim bu R-lər nədir? Hansı ki, bizim regresiya tənliyində aldığımız qiymətlərdir. Və biz həmin regresiya tənliyi vasitəsindən, yəni belə bir, yəni fitted model alırıq. Buna deyirlər, yəni uyğunlaşdırılmış model deyirik. Amma bu uyğunlaşdırılmış model elə bir nöqtələrdən keçirdi. P1, P2, P3 və P4 nöqtəsinə ən yaxın nöqtədən keçən ortaq bir, yəni tənlikdir. Y bizdə, yəni Y-in qiyməti bizdə aktual qiymətdir. Əlbəttə ki, bayaq dediyim kimi Y bərabərdir beta 1 üstə gəlsin beta 2 vurulsun X üstə gəlsin Y. Bu bizim realdır, real qiymətimizdir. Lakin Y şapka deyirlər, Y cap beta 1 cap üstə gəlsin beta 2 cap vurulsun X isə bizim fitted modeldir. Yəni belə deyək ki, bu error hissəsi yoxdur mu? Biz bu error hissəsini nəzərə almadan bizim xətti tənliyimiz yaranır. Error isə nə deməkdir? Bizim nəzərə almadığımız faktorlardır. Yəni buna deyilir exogen faktorlar. İndi hər bir o residual deyirlər, həmin ki, qalıq hissəni tapmaq üçün nə edirik biz? Hər bir Y-dən, real Y-dən çıxırıq biz fitted Y-i, geri qalan hissə nədir? Residual hissədir. Yəni artıq ki, qalıq hissədir. Bayaq danışdığım kimi həmin o qalıq hissədir. Əlbəttə ki, burada qalıq hissə ilə belə ki, error term ilə disturbance term arasında fərq var. Error term nədən yaranır? Error term bizdə konkret tənliyin özündən yaranır. Biz deyirik ki, bizim Y-imiz var. Düzdür? Y-imiz var. Bu Y-dən Y kəpi çıxsa, bizim proqnozlaşdırmamız Y çıxsa, bu U alınacaq. Bir də nə var? Bizim müəyyən bir deyək ki, məsələn, bu kəmiyyət var. Buradan bura qədər olan hissə var. Bu sapmadır. Artıq bu disturbance termdir. Hər bir o hissə görürsünüzmü? P-dən Q-yə qədər olan hissə, P2-dən Q2-də qədər olan hissə, hər biri yəni nəyə əmələ gətirir? Müəyyən bir o disturbance termi əmələ gətirir. Disturbance term ilə real error term arasında fərq var. Yəni bu o deməkdir ki, biz bu nöqtələrin arasından, bayaq verdiyim kimi bu nöqtələrin arasından biz müxtəlif xəttlər keçirə bilərik. Bir belə xətt keçirə bilərik, bir belə xətt keçirə bilərik, bir bu formada xətt keçirə bilərik, bir bu formada xətt keçirə bilərik. Hər bir halda bu nöqtələr üzərindəki götürdüyümüz o kəmiyyətlər yoxdur mu? Hər bir kəmiyyət üçün. Burada bu x1-də bu q buradadır, birində q buradadır, birində q buradadır və s. Hər birinin p-yə qədər olan məsafələri var. Bu məsafələrin cəmləyib ortasını tapsaq bizim nəyimiz verəcək? Ortalama errorumuzu verəcək. Bizim bu nöqtədə, yəni p ətrafında, deməsi, daha doğrusu biz bunların ortalamasını tapsaq müəyyən bir regresiya alacaq. Müəyyən bir regresiya tənliyi alacaq. Bu regresiya tənliyinin ətrafında bir paylanmasını verəcək bizə. O paylanma nədir? Müəyyən bir həmin o errorun tabi olduğu bir paylanmadır. Normalde biz onu belə bu formada götürürük, normal paylanma kimi götürürük. Amma buradakı halda görürsüz, yəni gördüyümüz kimi hər bir, yəni müxtəlif bir xəttlər keçirə bilərik və orada müəyyən bir P-dən Q-yə qədər olan məsafələri tapa bilərik və onların ortalamasını tapa bilərik. O bizə hər bir hal üçün error term verəcək bizə. Deməli, burada bizim hər bir Y-imizin üçün, hər bir Y-in yəni hissəsi üçün, deyək ki, məsələn, bizim P-imiz var burada, bizim aldığımız qiymət var. Bu özü iki hissədən ibarətdir. Bir var onun, yəni beta 1 üstə gəlsin, beta 2 şapka vurulsun, X4, məsələn də bu nöqtə üçün. Bu, buradakı model üçün biz hesablayırıq müəyyən, deməli, iki hissədən ibarət. Bir var onun qeyri-stoxastik hissəsi, yəni qeyri-stoxastik hissəsi o deməkdir ki, yəni onun izah edilə biləcək hissəsi, bir də izah edilə bilinməyəcək hissəsi. Deyək ki, məsələn, o hissə isə biz deyirik nə? Random hissə. Deməli, bizim xətti regresiya modelində biz əldə etdiyimiz həmin o deyək ki, xətti modelin regresiyasını necə qururuq? İndi biz ona baxacaq. Belə əziz dostlar, deməli, bizim müəyyən bir kəmiyyətimiz var. Deməli, əgər biz belə bir deyək ki, bir modelimiz varsa Y bərabərdir deməli beta 1 üstə gəlsin beta 2 vurulsun X. Əgər belə bir tənliyimiz var, üstə gəlsin Y varsa bizdə, bizim errorumuz isə bizim. Və bizim bir də nəyimiz var? Fitted-imiz var. Fit nədir? Bərabərdir beta 1 cap üstə gəlsin beta 2 X varımızdır. Bu bizim nəyimizdir? Regresiya tənliyimizdir. Deməli,
Bu nə deməkdir? Bayaqki tənlikdən dediyim kimi, yəni belə bir modelimiz varsa və biz bu modeldə aldığımız, yəni müəyyən bir qiymətlər var, aldığımız qiymətlər var, belə bu formada aldığımız qiymətlər var, bu formada, yəni çoxlu qiymətlər ala bilərik burada, belə qiymətlər. Və bizim bu modeldən keçirdiyimiz bir nə var? Regresiya modelimiz var, regresiya tənliyimiz var. Bu regresiya tənliyimiz xətti tənlikdir və bu belə bir nöqtədən keçir. Deməli, realda bizim bu nöqtələr yoxdur, hər biri bir nöqtədir. Burada Y, deyək ki, məsələn, 1-dir, burada Y2-dir, burada Y3-dür və s. bu formada, burada Yn-dir. Deməli, bizim real Y-lərimizdir. Hər bir real Y-in müəyyən bir qiyməti var. Deyək ki, məsələn, Y1-in qiyməti nədir? Beta 1 üstə gəlsin, bu X-dirsə, bu Y-dirsə. Beta 1 üstə gəlsin, beta 2 vurulsun, X1. İkincidə Y2-nin qiyməti nədir? Deyək ki, məsələn, Y1-in qiyməti nə olur? Beta 1 üstə gəlsin, beta 2 vurulsun x1, üstə gəlsin error term, üstə error 1 məsələn. Sonra Y2-nin qiyməti nəyə bərabərdir? N ilə beta 2 üstə gəlsin, daha sonra üzr istəyirəm, beta 1 üstə gəlsin beta 2 vurulsun x2, çünki ikinci qiymət, üstə gəlsin error 2 və bu formada biz təkrarlaya bilərik sonuna qədər Yn bərabərdir beta 1 üstə gəlsin beta 2 vurulsun xn üstə gəlsin error n. Yəni n sayda bir rəqəmlərdən danışa bilərik. Qısa olaraq daha rahat olsun deyənə gəlin belə bir modeli yazaq. Deyək ki, bizim rəqəmlərimiz müəyyən bir deyək ki, müəyyən bir 3 dənə bizim qiymətimiz var. Gəlin bunun üçün hesablayaq. Belə bir xətt verirəm və belə bir xətt verirəm. Deyək ki, məsələn x-imizin qiyməti var. Bizdə x var və y var. 1 2 və 3 qiyməti var burada. X1 qiymətidir, X2 qiyməti və X3 qiymətidir. X1 qiymətini alıb burada bir dənə qiymət, nöqtə Y1 qiymətidir burada. X2 qiymətini alıb Y2 qiyməti, X3 qiymətini də alıb, deyək ki, məsələn, Y3 qiyməti alıb. Deməli, biz buradan bir regresiya tənliyi keçirsək və ya bir xətt keçirsək, deməli, nə olacaq burada? Bizim hər bir nöqtə üçün müəyyən bir nə olacaq? Error hissələr olacaq. Buradan bura qədər olan hissə, buradan bura qədər olan hissə və s. Buradakı hissələr hər biri nədir? Bizdə errorlardır. Burada error 1-dir, burada error 2-dir, burada isə error 3-dür. Hər bir nöqtə üçün. İndi, biz əgər reallar üçün baxırıqsa, deməli, bayaq dediyim kimi, məsələn, Y1 üçün baxırıqsa, bu bərabər nəyə? Beta 1, üstə gəlsin beta 2, vurulsun X1, üstə gəlsin errordur. Y şapka üçün isə, yəni bu nöqtə üçün, buradakı nöqtə üçün tapmaq istəyir. Y şapka bərabər nəyə? Beta 1, artıq biz modeli fit eləmişik. Üstə gəlsin beta 2 şapka vurulsun X1. Artıq error hissə yox, çünki error hissə nəzərə almırıq. Bu iki tənlikdən error hissəni tapırıq biz ki, yəni həm hər bir bu error hissəni nəyək? Minimumlaşdıraq. Minimum nöqtəni tapaq. Yəni, indi birazdan danışacağımız o formulanı göstərəcəyimiz hissə nədir? Yəni, xətti deməli, regresiya modelinin ən kiçik kvadratlar usulu ilə errorların, yəni o səhvlərinin real nöqtələrini tapmaq. Deməli, burada nə olacaq bizdə? Hər bir nöqtə üçün belə bir şey olacaq bizdə. Deməli, error burada ümumi olaraq götürsə, bərabər nədir? Real Y-imiz çıxılsın Y şapka. Və bunu nə edəcəyik biz? Kvadrata yüksələcək. Kvadrata yüksələcək və ən kiçik kvadrat usulu ilə bunun həllini tapacaq. Hər bir halda, indi hər ki bunun haqqında danışma, növbət dərslərimizdə danışacağım. Sadəcə buradan göstərmək istəyirəm ki, real Y-dən biz çıxırıq Y-in proqnozlaşdırmış hissəsini, errorları tapırıq. Errorları da ən kiçik kvadratlar usulu ilə, yəni hər bir kəmiyyətə görə törəməsini sıfıra bərabərləyib həll edirik burada. Deməli, tapacağımız nə olacaq? Hər bir hissə üçün error termini tapacaq. Göstərdiyim modeldə, yəni izahını verdiyim o least squares criterion, yəni kiçik kvadratlar, ən kiçik kvadratlar usulu, ən kiçik kvadrat usulu bu formadır. Yəni residual sum of squares nə deməkdir? Yəni bayaq göstərdiyim errorlar, yəni sum of squares nə deməkdir? Yəni o qalıq hissələrin, bizim proqnozlaşdıra bilmədiyimiz hissələrin kvadratlarını nə edirik biz? Minimumlaşdırırıq və tənliyimizi həll edirik. Gələn dərsimizdə əlbəttə ki bunu göstərəcəyik biz ardıcıl şəkildə və izah edərək.
Deməli, sual çıxır ki, meydana niyə biz errorların özlərini niyə minimallaşdırmırıq? Errorların mütləqdə kvadratlarına minimallaşdırırıq. Əlbəttə ki, bizim modelimiz yəni normal paylanması varsa və o deməli növbəti temalardan biri olan heteroskedastiklik, homoskedastiklik problemleri, daha sonra heteroskedastiklik problemi yoxdursa, o normal paylanıbsa, onların errorları hər bir y-in, x-də nəzərin alınan y-lərin qiymətlərinin, onun reallarından olan proqnozis qiymətlərindən fərqlərdə, fitted qiymətlərinin fərqlərini toplasa, biz sıfır alacaq. Ona görə bu qiymətin bir əhəmiyyəti olmayacaq. Deyir, məsələn, y ortalar yoxdurmu? Hər bir y onun y ortasından çıxsa, biz nə alacağıq biz? Yəni, biz sıfır qiymətə. Çünki toplasaq, onlar bir-birini nə edəcək, yiyəcək və sıfır alınacaq. Ona görə bu modeldə bizi bu, yəni, sadəcə yəni error termləri götürüb onu minimumlaşdırsa, o biz bir nəticə əldə edə bilməyəcək. Ona görə daha yaxşı olar ki, biz error termlərin kvadratlarını minimumlaşdıraq. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Videomuzu izlədiyiniz üçün sizə təşəkkür edirik. Kanalımızda qalan yeni videoları bizdən gözləyin. Təşəkkür edirəm. Sağ olun.